İran İslam Respublikası ilə Azərbaycan Respublikası müştərək dəyərlərə malik olan iki qonşu və müsəlman ölkələrdir. Bunu İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan özünün Twitter hesabında yazıb. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla səmərəli telefon danışığını xatırladan Abdullahyan qeyd edib ki, iki dövlət və xalq arasındakı münasibətlər qarşılıqlı hörmətə və ehtirama əsaslanaraq davam edəcək.